Salam dəyərli Prime TV izləyiciləri, Güney Quzey xəbərlərinin 25 noyabr 2022-ci il tarixli buraxılışında hər birinizi xoş gördük. Sizinlə studiyada mən, aparıcınız Şahin Elxanoğlu olacaq. Dəyərli izləyicilər, ekrana yaxın oturun. Çox önəmli xəbərləri sizin diqqətinizə çatdıracağım. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin çıxışı ilə bağlı çox maraqlı məqamları toxunub öz çıxışında. Bu məqamları sizə çatdıracağım. Həmçinin Azərbaycan Müdafiə Nazirliyinin sülh məramlarla bağlı son dəqiqə açıqlamaları oldu. Bu açıqlamaları da sizin bir qədər sonra diqqətinizə çatdıracağım. İlk öncə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin açıqlamasından başlamaq istəyirəm, dəyərli izləyicilər. Mən İranın 3 sabiq prezidenti Xatəmi, Əhməd Nəcad və Ruhani ilə işləmişəm. Bu uzun illər ərzində heç vaxt indiki situasiya ortaya çıxmayıb. Aspas Info bildirir ki, bu sözləri Prezident İlham Əliyev bugün Bakıda keçirilən beynəlxalq konfransda çıxışı zamanı bildirib. İran heç vaxt bir neçə ay ərzində sərhədlərimizdə 2 dəfə hərbi təlim keçirməyib. Heç vaxt Azərbaycan ünvanına tam nifrət və hədə-qorxu dolu bu qədər bəyanatlar verilməyib, deyə dövlət başçısı qeyd edib. Prezident deyib ki, biz həmişə istənilən anti-Azərbaycan addımlarına qarşı cavab vermişik və verəcək. Ona görə də biz İranla sərhəddə hərbi təlimləri başlamağa məcbur olduq. Göstərdik ki, biz onlardan qorxmuruq. Biz öz həyat tərzimizi Azərbaycanın və Azərbaycanlıların sekulyar inkişaf vektorunu müdafiə etmək üçün mümkün olan hər şeyi edəcəyik. Bura İranda yaşayan Azərbaycanlılar da daxildir. Onlar bizim xalqın bir hissəsidir deyə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev öz çıxışında bildirib. Həmçinin Brüssel görüşü ilə bağlı bəzi məqamlara toxunub İlham Əliyev. Paşinyan Brüssel görüşünü kobud şəkildə pozur. Gələn ayın 7-sində Azərbaycan və Ermənistan rəhbərliyi arasında Brüsseldə keçirilməsi nəzərdə tutulan görüş baş tutmaya bilər. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 25-də Ad Universitetində keçirilən görüşdə bildirib. Prezident deyib ki, Brüsseldəki görüş dekabrın 7-sində baş tutmalı idi. Amma dünən Hikmət Əziyev mənə Charles Michelin ofisindən onunla əlaqə saxladığını bildirdi. Və qeyd etdi ki, Ermənistan baş naziri Nikol Paşinyan görüşə yalnız Fransa Prezidenti Emmanuel Macronun qatılacağı təqdirdə razıdır. Bu deməkdir ki, bu görüş baş tutmayacaq. Azərbaycan Prezidenti gələn il Tacikistana səfər edəcək. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev gələn il Tacikistana səfər edəcək. Müsavat.com xəbər verir ki, bu barədə Prezident İlham Əliyev noyabrın 25-də Ad Universitetində keçirilən Orta Dəhliz boyunca geosiyasi təhlükəsizlik və iqtisadiyyat mövzusunda beynəlxalq konfransın açılış çıxışında bildirib. Asiya regionunun digər liderləri ilə təmaslarda toxunan Prezident İlham Əliyev bildirib ki, dəfələrlə Mərkəzi Asiya ölkələrinə səfər etmişəm. Cari ilin aprel ayından bugünə dək Özbəkistana 3 dəfə səfər etmişəm. Bu səfərlər həm rəsmi, həm də beynəlxalq tədbirlərdə iştirak ilə bağlı olub. Mən Qırğızıstanda dövlət səfərində oldum. Cari ilin avqustunda Qazaxıstan Prezidenti Azərbaycana səfər edib. Bundan öncə mənim Türkmənistana səfərim oldu. Gələn il Tacikistana səfərim olacaq. Tacikistan Prezidenti məni dəvət edib öz çıxışında İlham Əliyev vurğulayıb. Müdafiə Nazirliyimiz Rusiya sülh məramlarının saxtakarlığını ifşa etdi. Azərbaycanın Müdafiə Nazirliyi Rusiya sülh məramlarının ermənilərin təxribatçı fəaliyyətlərinin qarşısını almağa çağırış edib. Bu barədə Müsavat.com-a Müdafiə Nazirliyinə məlumat verilib. Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonunun yaşayış məntəqələrinin Azərbaycan toponimlərinə uyğun adlı siyahı və xəritəsi Rusiya Federasiyası Müdafiə Nazirliyi Azərbaycan arasında müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin əvvəlki və hazırki komandanlığı, eləcə də Türkiyə-Rusiya birgə monitorinq mərkəzinə Azərbaycan tərəfindən rəsmi qaydada göndərilmiş və məlumatlarda məhz bu adlardan istifadə olunması barədə dəfələrlə müraciət edilib. Buna baxmayaraq təəssüf ki, Rusiya Federasiyası Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində dərc olunan Rusiya Federasiyasının sülh məramlı kontingentinin rəsmi məlumatlarında yaşayış məntəqələrimizin adları uydurma erməni toponimləri ilə qeyd edilir. Belə ki, Rusiya Federasiyasının sülh məramlı kontingentinin 24 noyabr 2022-ci il tarixli rəsmi məlumatında Maqavuz yaşayış məntəqəsi istiqamətində Azərbaycan tərəfindən güya atəşin pozulmasının qeydə alındığı bildirilir. Rusiya tərəfinin həmçinin nəzərinə çatdırıq ki, onların Maqavuz adlandırdığı Azərbaycan
Azərbaycanın yaşayış məntəqəsinin adı Çardaqlıdır. Azərbaycan ordusunun bölmələri atəşkəsi pozmayıb və bu istiqamətdə heç bir atəş açmayıb. Eyni zamanda onu da bəyan edirik ki, son zamanlar qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən atəşkəsin pozulması və digər hadisələr barədə Rusiya tərəfindən verilən məlumatlar nədənsə Rusiya sülh məramlı kontingentinin rəsmi açıqlamalarda öz əksini tapmır. Azərbaycan Müdafiə Nazirliyinin dəvətinə əsasən Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı kontingentin komandanı və Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin rəhbərliyi qeyri-qanuni erməni silahlı dəstələr tərəfindən Sarıbaba yüksəkliyinin şimal istiqamətində basdırılmış və Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən aşkar edilmiş Ermənistan istehsalı olan PMN markalı piyada əleyhinə min əsasında noyabrın 23-də baxış keçiriblər. Baxış zamanı bildirilib ki, ərazidən təkcə 2021-ci ildə Ermənistanda istehsal edilmiş 350 ədəd PMN-Y markalı piyada əleyhinə mina bölmələrimiz tərəfindən aşkar edilərək zərərsizləşdirilib. Təəssüflər olsun ki, bu barədə Rusiya sülh məramlı kontingenti tərəfindən rəsmi məlumat verilməyib. Azərbaycan Respublikası ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentin komandanlığının müvafiq məlumatlarında ölkəmizin ərazisindəki yaşayış məntəqələrinin adlarını düzgün toponimlərlə ifadə etməyə və qanunsuz erməni hərbi birləşmələrinin əraziləri minalanması da daxil olmaqla bütün təxribatçı fəaliyyətlərinin ciddi sürətdə qarşısını alınmasına çağırış edirik. Müdafiə Nazirliyi Ermənistanın yaydığı məlumatı təkzib etdi. Noyabrın 24-ü saat 21:30-dan 22:30-adək Ermənistan silahlı qüvvələrinin bölmələrinin mövqeləri istiqamətində Azərbaycan ordusunun bölmələri tərəfindən güya atəş açılması ilə bağlı qarşı tərəfin yaydığı məlumat tamamilə yalandır və həqiqəti əks etdirmir. Bu barədə Müdafiə Nazirliyinə məlumat paylaşılıb. Ermənistan Müdafiə Nazirliyinin yaydığı bu məlumatları qəti şəkildə təkzib edirik deyə açıqlamada vurğulanıb. Hayasızlığın da bu qədəri. Marukyana görə Azərbaycan öz ərazisində tapılan minaları Ermənistandan gətirib. Azərbaycan iddia edir ki, Ermənistan Azərbaycan ərazilərinə mina yerləşdirmək üçün Laçın dəhlizindən istifadə edib, lakin bu tamamilə yalandır. Misavat.com erməni mediasının istinadına xəbər verir ki, bu cümlələrin müəllifi Nikol Paşinyanın xüsusi tapşırıqları üzrə səfiri Edmond Marukyandır. Keçmiş deputat Twitter hesabında Azərbaycan qarşı yeni fantaziyalar uydurub, Azərbaycan Laçın dəhlizinin mübahisələşdirilməsi üçün saxta əsaslar yaratmaq məqsədi ilə Ermənistan ərazisindən minaları yığışdırır. Azərbaycan nəzarətində olan Dağlıq Qarabağ ərazisinə çatdırıb deyə Marukyan öz Twitter hesabında çox məntiqsiz paylaşım edib. Paşinyan və bir qrup məmur 44 günlük müharibə ilə bağlı istintaqa cəlb olundu. Ermənistanın bir qrup yüksək vəzifəli şəxsi, o cümlədən Baş nazir Nikol Paşinyan 44 günlük müharibə zamanı vəzifə səlahiyyətlərindən sui-istifadə faktı ilə bağlı başlanmış cinayət işi üzrə dindirilib. Report xəbər verir ki, bu barədə Ermənistanın İstintaq Komitəsi məlumat paylaşıb. Komitə İstintaqın maraqları naminə konkret kimin dindirildiyini açıqlamayıb. Qurum həmçinin araşdırmanın hansı mərhələdə olduğunda açıqlamayıb. Eyni zamanda İstintaq Komitəsi xatırladıb ki, cinayət işi çərçivəsində şahid statusunda olan Baş nazir Nikol Paşinyan da dindirilib. Xatırladaq ki, müharibə ilə bağlı Ermənistan Cinayət Məcəlləsinin 308-ci maddəsinin ikinci ağır nəticələri səbəb olan vəzifə səlahiyyətlərinin sui-istifadə ittihamı ilə cinayət işi başlanıb. Qeyd edək ki, 44 günlük müharibədə Azərbaycan hərbçiləri tərəfindən məhv edilən erməni əsgər və zabitlərin yaxınları Ermənistan Baş Prokurorluğunun binası qarşısında dəfələrlə aksiya keçiriblər. Onlar cinayət işinin Milli Təhlükəsizlik Xidmətinə verilməsini tələb ediblər. Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstandakı böhran üzrə xüsusi nümayəndəsi Tovia Klar Azərbaycan səfəri barədə sosial şəbəkədə anons verib. Misavat.com xəbər verir ki, Klar özünün Twitter hesabında paylaşım edib. Yağışlı Viyananı tərk edərək Bakıda mühüm görüşlər keçirək deyə açıqlamasında, daha doğrusu Twitter hesabına paylaşımında bildirib.
Kamran Əliyev işgəncə faktlarından danışıb. Baş prokuror Kamran Əliyev saxlanılan şəxslərə qarşı işgəncə verilməsi faktları ilə bağlı suallara münasibət bildirib. Oxaz xəbər verir ki, bu barədə Kamran Əliyev Elmi Məsələ Şurasının bugün keçirilən iclasında çıxış edərkən danışıb. Bildirib ki, əsasən məhkəmə istintaqı zamanı işgəncə faktları ilə bağlı təqsirləndirilən şəxslər ifadə verirlər. Adətən narkotik cinayətlərinə görə saxlanılan şəxslər saxlandıqları zaman istintaq dövründə işgəncələri gördükləri ilə bağlı ifadələr verirlər. Bu məsələlərdə prokurorluq orqanları çox diqqətli olmalıdır. Çünki bəzən təqsirləndirilən şəxslər məsuliyyətdən özlərini kənarda saxlamaq niyyəti ilə bu yola əl atır. Bu məsələlər çox ciddi şəkildə araşdırılmalıdır öz çıxışına bildirib. Azərbaycan-Avropa İttifaqının vacib tərəfdaş hesab edir. Azərbaycan-Avropa İttifaqını vacib tərəfdaş hesab edir. Hazırda biz Avropa İttifaqı ilə yeni saziş üzərində məsləhətləşmələrin yekun mərhələsindəyik. O 90%-dən artığı hazırdır. Biz Avropa İttifaqı ilə assosiasiya sazişini imzalamadıq. Bunun əvəzində iki tərəfli əməkdaşlıq formatına üstünlük verdik. Müsavat.com xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev noyabrın 25-də AD Universitetində keçirilən Orta Dəhliz boyunca geosiyasi təhlükəsizlik və iqtisadiyyat mövzusunda beynəlxalq konfransının açılışındakı çıxışında deyib. Dövlət başçısı Şərq tərəfdaşlığı haqqında danışarkən bildirir ki, Azərbaycan bu tərəfdaşlığı Avropa İttifaqının üzv ölkələrlə əməkdaşlıq platforması deyil, Avropa İttifaqı ilə əməkdaşlığın elementlərindən biri hesab edir. Naxçıvan Dömrük Gömrük Xidmətinin rəisi Səhət Təbəlli və Maliyyə Naziri Rafael Əliyev Bakıya gətirildi. İlk cinayət işi açıldı. Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrük Xidmətinin rəisi Səhət Həbbəli və Naxçıvan Muxtar Respublikasının Maliyyə Naziri Rafael Əliyev dünən 3-cü reislə Bakıya gətirilib. Ovqat.com-a bu barədə etibarlı mənbələrdən məlumat daxil olub. Məlumata görə hər iki şəxs Naxçıvanda gömrüyündə təsbit olunan korrupsiya faktları ilə bağlı dedikadı ifadə vermək üçün Bakıya gətirilib. Qeyd edək ki, hazırda Naxçıvanın Maliyyə Naziri vəzifəsində çalışan Rafael Əliyev 2020-ci il avqust ayına qədər Muxtar Respublika gömrüyünün maliyyə şöbəsinə baxırdı. Şahidlərin iddiasına görə həmin vaxt hər gün kisələrlə pulu Vasif Talıbovun oğlu Xanzadə Seymurun Grand Otelindəki ofisində daşıyan Rafael Əliyev öz himayədarlarının gözünə girməyə bacarıb, Xanzadə onun bu qabiliyyətini yüksək qiymətləndirərək Rafael Əliyevi Naxçıvanı Maliyyə Naziri vəzifəsinə gətirməyə söz verir və həqiqətən də sözünə bütöv çıxır Vasif Talıbovun 19 avqust 2020-ci il tarixli fərmanı ilə Rafael Əliyev Naxçıvan Muxtar Respublikasının Maliyyə Naziri təyin olunur. Rafael Əliyev Maliyyə Naziri təyin olunandan sonra elə eyforiyaya qapılır ki, dost, tanış, yaxın, uzaq tanımır. Hətta onun torpaq üstündə öz bacısının məhkəməyə verildiyi də bildirilir. Digər bir məlumata görə Dövlət Təhlükəsizlik Xidmətində aparılan cinayət işi üzrə həbs olunanlar var. İşi aparan müstəntiq Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsinin gömrük tariflərinin təmizlənməsi və ödənişlər şöbəsinin rəisi Əsgərov Mənsur Turanoğlu barəsində vəsatət qaldırıb. Bu barədə bu məhkəmə bu vəsatəti qəbul edib Əsgərov Mənsur 4 ay müddətinə azadlıqdan məhrum edilib. Mənsur Əsgərov Qabanzadan əlbir olan bir qrup şəxs halında 132 milyon manat dövlət vəsaitini mənimsəməkdə günahlandırılır. Səhət Həbbəli ilə Rafael Əliyevin bu iş üzrə Bakıya gətirildiyi də güman olunur. Bir daha qeyd edim ki, bu xəbər sizə Ovqat.com istinadan paylaşdım. Ovqat.com-a etibarlı mənbələrdən bu xəbərlə bağlı məlumat daxil olub. Azərbaycan Dəmir Yolları 4000 işçisini ixtisara salmağımı düşünür. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən kütləvi sayda əməkdaşın işdən çıxarılacağı bildirilir. Onların sayının 4000 nəfər təşkil edəcəyi gözlənilir. Bu barədə Baku VS-nin qaynar xəttinə məlumat daxil olub. İdarənin 14000 işçisindən 4000-nin ixtisara gedilməsi barədə göstərişin elə Qapalı Səhmdar Cəmiyyətinin 7 sədri Rövşən Rüstəmov tərəfindən verildiyi iddia olunur. Bu barədə Azərbaycan Dəmir Yollarının İnfrastruktur Departamentinin rəisi Mehman Əhməd
Əhmədov tutduğu vəzifədən azad olunduğu yerinə isə Elçin Zülfüqarovun təyin edildiyi də bildirilir. Məsələ rəsmi mövqe öyrənmək məqsədi ilə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə Baku VS-nin jurnalistlər müraciət edib. Cavabında bildirilib ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin 4000 əməkdaşının işdən çıxarılacağı ilə bağlı da məlumatlar həqiqətə etdirmir. Elçin Zülfüqarov isə Azərbaycan Dəmir Yollarının infrastruktur departamentinin rəisi təyin olunaraq fəaliyyətə başladığı da bildirilir. Həbsdəki MTN-çilər qəfil xəstələndilər. Mövlan Şıxaliyev və başının dəstəsi məhkəmə öncəsini məsləhətləşmək üçün Sansasda köçürülüblər. Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin sabiq rəisi General Mayor Mövlam Şıxaliyev və onunla birgə azadlıqdan məhrum edilmiş İstintaq İdarəsinin rəisi 1-ci şöbənin rəisi Yasin Məmmədov, İstintaq İdarəsinin 2-ci şöbəsinin rəisi Polkovnik Vüsal Ələkbərov, İstintaq İdarəsinin metodiki yardım və kriminalistika şöbəsinin rəis müavini Sahib Ələkbərov saxlandıqları Bakı İstintaq təcrizxanasında qəfil xəstələniblər. Yeni müsavata etibarlı mənbədən daxil olunan məlumata görə sabiq MTN-çilər istintaq təcrizxanasında tibbi məntəqəsində yerləşdiriliblər. Onları tibb məntəqəsində hərəkət sərbəstliklərinin olduğu günlərin birgə keçirdikləri bildirilir. Qeyd olunur ki, Mövləm Şıxaliyev və onunla birgə həbsə alınan işçilər hər gün tibb məntəqəsində səhər, günorta və axşam birgə yemək yeyir. Bakı Apellyasiya Məhkəməsində başlanan prosesə hazırlaşırlar. Maraqlıdır ki, noyabrın 22-sində Bakı Apellyasiya Məhkəməsində Mövləm Şıxaliyev və digərlərinin apellyasiya şikayətinə baxılarkən onlardan hər hansı birinin xəstə hal olduğu sezilməyib. Üstəlik zərər çəkilənlər arasında kəskin söz atışmaları da bir-birini əvəzləyib. Digər bir məlumata görə Mahmudovçuların yeni, eyni zamanda hər dördünün Sansasda köçürülməsi heç də onların xəstəliklə əlaqədar olmadığı bildirilir. Mövlam Şıxaliyev və başının dəstəsi məhkəmə öncəsi və məhkəmə prosesləri boyunca məsləhətləşmək üçün Sansasda köçürüldüyü də iddia olunur. Naxçıvana ayrılan dotasiyanın 31 milyon manat azaldılacağı açıqlandı. Maliyyə Naziri Samir Şərifov Milli Məclisdəki çıxışında bildirib ki, 2023-cü ilin büdcə layihələrində xərclər və gəlirlərə hər hansı dəyişiklik edilməyib, amma Maliyyə Nazirliyi tərəfindən Naxçıvan Muxtar Respublikasına ayrılan dotasiyanın 31 milyon manat azaldılması təklif olunur. Müsavat.com xəbərinə görə xüsusilə Dövlət Təhlükəsizlik Xidməti ilə əlaqədar atılan addımlarla əlaqədar olaraq 11 milyon manatlıq xərclərin mərkəzləşdirilmiş xərclər hesabına maliyyələşməsi nəzərdə tutulur. Samir Şərifov dedi ki, qənaət edilən 31 milyon manatın 15,9 milyon manatı beynəlxalq fəaliyyət üçün əsasən yeni səfirliklərin açılması, Azərbaycan dövlətinin maraqlarının təmin edilməsi məqsədi ilə hüquq müdafiəçilərinin cəlbi məqsədi ilə xərclənərək 4,1 milyon manat Milli Məclisin saxlanması xərcləri olacaq. Qalan hissəsi ilə milli təhlükəsizlik və müdafiə məqsədi ilə sərf olunacaq. Eyni zamanda Naxçıvan Muxtar Respublikası gəlirlərinin 20 milyon manat artması da nəzərdə tutulur. Dəyərli izləyicilər, indi isə Güney xəbərlərə keçək. Güney Azərbaycandan olan son xəbərləri sizin diqqətinizə çatdırmaq istəyirəm. İlk öncə İlham Əliyevin Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin açıqlamaları ilə başlamaq istəyirəm. Bir qədər öncə də bildirdiyim kimi, noyabrın 25-də AD Universitetində Orta Dəhliz boyunca geopolitik, təhlükəsizlik və iqtisadiyyat mövzusunda beynəlxalq konferans keçirilib. Konferans zamanı Prezident İlham Əliyev çıxış edib və çıxış zamanı bir çox maraqlı məqamlara toxunub. İlk öncə açıqlamasında Azərbaycanın keçirdiyi hərbi təlimlərə toxundu İlham Əliyev. Bildirdi ki, biz hər zaman istənilən anti-Azərbaycan bəyanatına və hərəkətinə cavab vermişik və verəcəyik. Bu səbəbdən biz İran ilə sərhəddə hərbi təlimlər keçirməli olduq. Onlardan qorxmadığımızı nümayiş etdirdik. Biz həyat tərzimizi Azərbaycan dünyavi inkişaf vektorunun və azərbaycanlıların, o cümlədən İranda yaşayan azərbaycanlıların müdafiəsi üçün əlimizdən gələni edəcəyik.
və İrana bəzi suallar ünvanladı. Azərbaycan ərazilərinin işğalı dövründə İran Silahlı Qüvvələri Azərbaycan sərhədinin Ermənistan tərəfindən işğal olmuş hissəsində heç vaxt hərbi təlim keçirməyib. Onlar bunu edə bilərdilər. Azərbaycan sərhədinin 132 kilometri işğal altında idi. Bu da Azərbaycanla İranın sərhəddidir. Bəs niyə bu sərhəddə hərbi təlimlər keçirilmədi? İran rəsmiləri o cümlədən yüksək rütbəli şəxslər Ermənistanın ərazi bütövlüyünün İran üçün qırmızı xətt olduğunu bildirir. Niyə onların heç biri bizim haqqımızda heç nə danışmır? 30 il ərazilərimiz işğal altında oldu. İran rəsmilərindən Azərbaycan ərazi bütövlüyünün İran üçün qırmızı xətt olduğunu eşidən varmı? Yox. Bu, Azərbaycan xalqının verdiyi sadə sualdır. Tək mən yox deyə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İrana çox maraqlı suallar səsləndirdi. Və həmçinin İranda yaşayan Azərbaycanlara səsləndi. İranda yaşayan Azərbaycanları müdafiəsi üçün əlimizdən gələni edəcək. Biz həyat tərzimizin Azərbaycan dünyavi inkişaf vektorunun və Azərbaycanların, o cümlədən İranda yaşayan Azərbaycanların müdafiəsi üçün əlimizdən gələni edəcək. Onlar xalqımızın bir hissəsidir. İranda yaşayan Azərbaycanların müdafiəsi üçün əlimizdən hər şey gələni edəcək deyə Prezident İlham Əliyev vurguladı. Və bir məqama da toxunmaq istəyirəm. İrandan heç zaman bu qədər hədə qorxu ilə dolu bəyanatlar verilməmişdi. Çıxış zamanı verilən bəyanatlara da toxundu. Həmçinin İrandan verilən anti-Azərbaycan bəyanatlarına və hərəkətlərinə adekvat cavab tədbirlərin verilməsinə davam ediləcəyini də vurguladı. Almaniyada yaşayan Günəli fəal Nurəddin Qərəvinin evinə basqın edildi. Mədəni fəalın ağır döyüldüyü bildirilir. Günəl səbə xəbər verir ki, Almaniyada yaşayan Günəli fəal, Mədəni fəal və Ana Dili qəzetinin naşiri Doktor Nurəddin Qərəvinin evinə basqın edilib, naməlum şəxslər onu döyüb və ağır bədən xəsarətləri yetirdikdən sonra hadisə yerindən uzaqlaşıblar. Almaniyanın federal polis xidmətinə məlumat verilib və hadisə ilə bağlı araşdırmalara başlanılıb. Qeyd edək ki, 10 illərdir Almaniyada yaşayan Qərəvi 25 ildir Ana Dili qəzetini nəşr edir. Güney Azərbaycan Humanitar Bilimləri üzrə mütəxəssislərə ehtiyac var. Əhməd Obaldan açıqlama. Güneydən gələn gənclərin quzeydə Azərbaycan Respublikasında burslu oxuması çox gözəl təklifdir. Eyni zamanda bu məsələdə diqqətli olmaq lazımdır, elə edilməlidir ki, həqiqətən də bunun xalqımıza xeyri olsun. Mən hesab edirəm ki, bu bursları daha çox xeyriyyə cəmiyyətləri verməlidir. Günəsəvə xəbər verir ki, bunun Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin hazırda ABŞ-ın Chicago şəhərində yaşayan lideri Günəsəvənin sahibi Əhməd Obalı deyib. Xatırladaq ki, hazırda ABŞ-da yaşayan soydaşımız Zaur Bayramlı bu ilin iyununda Bayraqdar mediaya müsahibəsində bu təklifi səsləndirmişdi, o bildirmişdi ki, Azərbaycanda ali təhsil alan güneyli Azərbaycanlı tələbələr var ki, onlar təhsil haqlarını ödəyə bilmirlər. Çox maddi sıxıntılar içərisindədirlər. Zar Bayramlı demişdi ki, Azərbaycan dövləti bu tələbələrə sahib çıxmalıdır, lazım gələrsə Türkiyədəki türk soylularla bağlı qanuna oxşar bir qanun qəbul edib güneyli soydaşlarımıza təhsil və mədəniyyət sahəsində dəstək verməliyik. Son günlər baş verən proseslər yenidən bu məsələni gündəmə gətirdi. Öz növbəsində təklifi müsbət dəyərləndirən Əhməd Obalı bir məqama diqqət edilməsinin vacib olduğunda vurguladı. Əvvəla deyim ki, bu məsələdə xeyriyyə cəmiyyətləri ayrı-ayrı özəl qurumlar önə çıxsa yaxşı olar. Bu zaman dövlətə də yük düşməz, digər tərəfdən isə məsələ reallaşarsa, hansı sahələrə burs verilməsi çox önəmlidir. Məsələn, bir gənc Təbrizdən gəlib Bakıda diş həkimliyi oxuyursa, bu yaxşıdır. Mən onun əleyhinə deyiləm. Amma elə sahəyə burs ayrılmalıdır ki, həmin gənclərin aldığı təhsil mütəxəssis kimi yetişməsi sonda xalqa Güney Azərbaycana xeyir versin. Bu baxımdan hesab edirəm ki, hazırda burs verilməri olan ən önəmli humanitar elm sahələri siyasi bölümləridir. Yəni, burs bu sahələr üzrə verilməlidir. Ana dilimiz, tariximiz, beynəlxalq əlaqələr, sosiologiya və ictimai elmlər sahəsində təhsil alanlara burs verilməlidir. Çünki Güney Azərbaycan bu sahədə üzrə mütəxəssislərə ehtiyacı var. Rəsmi Güney Azərbaycan türklərinin tarixi öyrənilməsini xalqımız arasında elmli, savadlı siyasətçilərin yetişməsini istəmir Əhməd Obalı öz fikrini yekunlaşdırıb. İranda dəyişiklik qaçınılmazdır, BMT rəsmisinin açıqlaması.
İranda dəyişiklik qaçılmazdır. İrəliyə doğru yol əhatəli islahatlardan keçir. Report xəbəri verir ki, bunu BMT-nin insan hüquqları üzrə Ali Komissarı Folkler Türk noyabrın 24-də qurumun insan hüquqları üzrə şurasının çıxışında bildirib. Ali Komissar qeyd edib ki, cəmiyyətlər daim inkişaf edir və dəyişir. O, İran hakimiyyətinə müraciət edərək vurğulayıb. Heç bir cəmiyyət bir anda mövcud ola bildiyi müddətsə daşlaşa bilməz. Xalqın iradəsinə zidd olaraq bunu etməyə cəhd göstərmək əbəsdir. Mən İranda hakimiyyətdə olanların davamlı inkişafın tərkib hissəsi olan fundamental ifadə birləşmə və toplaşma azadlıqlarına tam hörmət etməyə çağıram. İran xalqı öz ölkəsinin gələcəyi ilə bağlı baxışlar haqqında danışın. Güneyli işçi hərəkatı fəalı Hüseyn Kürşinin vəziyyəti daha da ağırlaşıb. Günəsi və xəbər verir ki, Təbriz zindanında saxlanılan tanınmış işçi fəalı Hüseyn Kürşinin oğlu Siyamət Kürşi atasının sağlık durumundan ağır olduğunu bildirib. Siyamət Kürşi atasının sosial medyada paylaşımlar etdiyə görə saxlandığı rejimə qarşı təbliğat aparma və rəhbərliyi təhqir etmək ittihamı ilə 3 il həbs cəzasına məhkum edildiyini və oktyabrın sonlarında Təbriz həbsxanasında saxlandığını bildirib. Hüseyn Kürşi bir neçə xəstəlikdən, o cümlədən ağciyər xəstəliyindən əziyyət çəkir və davamlı olaraq oksigen sistemini istifadə etməyə məcburdur. Onun ailəsi müraciətlərinə baxmayaraq, onun rəsmilərin siyasi məhbusun elektron qandalla həbs cəzasını evdə keçirməsi üçün icazə vermirlər. Həbsxana rəhbərliyi bunun üçün təhlükəsizlik qüvvələrinin əmrinin lazım olduğunu da iddia edirlər. BMT-nin Ali Komissarı İranda 14 min etirazçı həbs olunub, 300-dən çoxu öldürülüb. Əldə etdiyimiz məlumata əsasən İranda etiraz aksiyaları zamanı uşaqlar da daxil olmaqla 14 min nəfər saxlanılıb, 300-dən çox insan isə öldürülüb. Qətlə yetirilənlərdən 40-ı uşaqdır. Report xəbəri verir ki, bunu BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı Folker Türk noyabrın 24-də qurumun İnsan Hüquqları Şurasının xüsusi iclasında bildirib. Onun sözlərinə görə Məhsa Əmininin qətlinə etiraz olaraq sentyabrın 16-sında İranda davamlı etiraz aksiyaları keçirilir. İranın 31 əyalətinin 150 şəhərində və 140 universitetində etiraz aksiyaları olub, etnik azlıqların yaşadığı regionlar daha çox qurban veriblər. Ali Komissar deyib ki, etnik azlıqların parlamentindəki nümayəndələri etiraz aksiyalarını zorakılıq yolu ilə yatırdığına görə İran hakimiyyətini tənqid edib. Qeyd edək ki, İranın rəsmi mənbələri 2500-ə yaxın aksiya iştirakçısının həbs olunduğunu açıqlayıb, onların 4-ün barəsində edam hökmünü çıxarmasına dair məlumatlar da yayılıb. Güneyli idmançı və milli fəal müvəqqəti olaraq azadlığa buraxılıb. Günəsə və xəbər verir ki, Güneyli fəalların verdiyi məlumata görə Təbriz zindanında saxlanılan milli fəal və idmançı Kərim İsmailzadə noyabrın 24-də müvəqqəti olaraq girov qarşısında məhkəməyə qədər sərbəst buraxılıb. Noyabrın 2-sində təhlükəsizlik məmurları tərəfindən saxlanılan milli fəal təhlükəsizlik təchizxanasında dindirilmə zamanı döyüldükdən sonra həbsxanaya köçürülüb. Noyabrın 16-sında təhlükəsizlik məmurları və zindan məsullarının göstərişi ilə 3 cinayətkar Azərbaycan bayrağını təhqir edib və Kərim İsmailzadə hücum edərək onu yaralayıblar. Qeyd edək ki, Kərim İsmailzadə bundan öncə də sosial mediadakı paylaşımları və dinc mədəni fəaliyyətlərinə görə dəfələrlə baskılarla üzləşib və həbs edilmişdi. İran rejimi xalqa qarşı döyüş silahlarından istifadə edir. Şok görüntülər. Bu barədə görüntülər İran Telegram kanallarında paylaşılıb. Bu video görüntülər onu deməyə əsas verir ki, azınlaşmış Molla rejimi heç bir beynəlxalq hüquqa sığınmayacaq şəkildə dinc sakinlərə qarşı ən amansız metodlarla iri çaplı pulemyotlardan da istifadə etməklə kütləvi qırğın törətməyə cəhd göstərəcək. Dəyərli izləyicilər, hal-hazırda sizə təqdim etdiyimiz görüntülər görüntülərdəki mərmi pulemyot mərmisidir və bununla bağlı videolarda paylaşılıb, lakin çox təəssüf ki, YouTube silah görüntülərinə senzura tətbiq etdiyi üçün bunu sizə təqdim edə bilmirik. Lakin İran Telegram kanallarında buna dair bir çox görüntülər paylaşılıb. Vaxt gələcək bu videolar beynəlxalq məhkəmə qarşısına çıxarılan rejim canilərinə qarşı sübut kimi istifadə ediləcək deyə videonun şərh hissəsində bildirilib.
Azadlıq, ədalət, milli hökumət, Təbrizdə divarlara şuarlar yazılıb. Noyabrın 24-də Təbrizdə divarlara Azərbaycan və Fars dillərində hökumət əleyhinə və milli məzmunlu şuarlar yazılıb. Fəallar mərkəzi məhəllələrin divarlarına bizim qiyamızın Güney Azərbaycan müstəqilliyi üçündür. Aylar həqiqi, bu qan yerdə qalmayacaq. Azadlıq, ədalət, milli hökumət və bu kimi başqa şuarlar da yazıldığı müşahidə edilib. BMT İran üzrə müstəqil fakt araşdırıcı missiya təsis etdi. BMT-nin İnsan Haqları Şurası İranda hökumət əleyhinə aksiyaların dağıdılması zamanı yol verilmiş zorakılıq hallarını və repressiyaları araşdıracaq müstəqil fakt araşdırıcı missiyanın təsis edilməsi lehinə səs verib. Teleqraf xəbər verici missiyanın yaradılması ilə bağlı səs vermədə 25 ölkə lehinə, 6-sı əleyhinə səs verib. 16 ölkə isə bir tərəf qalıb. ABŞ dövlət katibi Antony Blinken qərarı alqışladığını bəyan edib. Bugünkü sessiya İnsan Hakları Şurasının üzvlüyünün İrandakı vəziyyətin ağırlığını tanıdığını göstərir. Bugün təsis edilmiş fakt araşdırıcı missiya İran xalqına qarşı davam edən zorakılıqda iştirak edənlərin müəyyənləşdirilməsini və onların fəaliyyətinin sənədləşdirilməsini təmin edəcək deyə bəyanatda bildirilib. Qeyd edək ki, BMT-nin İnsan Hakları üzrə Ali Komissarı Volker Türk İranda ixtişaşlar zamanı 43 uşaq olmaqla 300 nəfərinin öldüyünü, təxminən 14 min nəfərin də həbs edildiyini açıqlayıb. O, İran rəsmilərinə ölüm cəzalarının tətbiq edilməsinin də çox cani adlandırdığını bildirib. Təbrizli fəal Səid Əhməd Nəsəb qeyri-müəyyən vəziyyətdə saxlanıldığı bildirilir. Günəsə və xəbər verir ki, məhkəmə məsulları fəalın girov qarşısında sərbəst buraxılmasına icazə vermir. Təbrizdən olan mədəni fəal Səid Əhməd Nəsəb Təbriz zindanına barəsində itham irəli sürülmədən qeyri-müəyyən vəziyyətdə saxlanılır. Fəalın işgəncə edilməsi ilə bağlı xəbərlərin yayılmasından sonra onun ailəsi fəalın durumunu öyrənmək üçün və girov qarşısında müvəqqəti azadlığa buraxılması ilə bağlı əlaqədar qurumlara müraciət ediblər. Lakin müraciətlər cavabsız qalıb. Qeyd edək ki, Səid Əhməd Nəsəb oktyabrın 4-də Təbrizdə saxlanılaraq təhlükəsizlik təcrizxanasına, oradan isə Təbriz zindanına köçürülüb. Mollar rejiminə daha bir şok evinin önündə güllələdilər. İranın Mərvan şəhərində Səpaha bağlı bəsis qruplaşmasının bir üzvü silahlı hücum nəticəsində həyatını itirib. Teleqraf xəbər verir ki, Əli Fəttahi adlı bəsis üzvü Kürdistan əhalisinin Mərvan şəhərində Molla rejimi əhalilərinin hücumuna məruz qaldığını iddia edib. Fəttahinin kimliyini hələlik müəyyən edilməyən bir şəxs tərəfindən evin qarşısında güllələndiyi hadisə ilə bağlı araşdırma başlandığı bildirilir. İran-İraqla sərhəddə zirehli texnika toplayır. İran ölkənin qərb və şimal-qərb sərhədlərinə zirehli texnika toplayır. Bununla bağlı İran İslam İnqilabi Keşikçilər Korpusunun quru qoşunlarının komandini Məhəmməd Pəkvar açıqlamasında bildirib. O bildirir ki, separatçı anti-İran terror qruplaşmalarının ölkənin şimal-qərbindəki hərəkatlarının ardınca İran İslam İnqilabi Keşikçilər Korpusunun quru qoşunları ölkənin İraqla sərhəd bölgəsində öz qüvvələrini gücləndirərək təhlükəsizlik üçün bölgəyə zirehli texnika yerləşdirir. Hazırda quru qoşunları bəzi zirehli bölmələri və xüsusi təyinatlar ölkənin qərb və şimal-qərbindəki sərhəd əyalətlərini yola düşüb. Bu addım sərhəddə yerləşən bölmələri gücləndirmək və İraqın şimal bölgəsində yerləşən terrorçu qrupların ölkəyə daxil olmasının qarşısını almaq məqsədi ilə həyata keçirilir deyə açıqlamasında bildirib. Armita Pavir Təbriz zindanında aclıq aksiyası keçirir. Günasa və xəbər verir ki, insan haqlarının verdiyi məlumata görə Təbriz zindanının qadınlar bölməsində saxlanılan Güneyli Fəal və Mədəni Universitetin tələbəsi Armita Pavir aclıq aksiyasına başlayıb. Noyabrın 22-sində aclıq aksiyasına əl atan xanım Fəal bununla qeyri-müəyyən şəraitdə saxlandığına və hüquqların pozulduğuna etirazını bildirib. Bildirilir ki, Armita Pavir'in ailəsi ilə görüşü və telefon danışığının icazəsi verilmir. Mütəmadi olaraq təhlükəsizlik bölməsinə aparılaraq dindirilir. Moleküler hücrə biologiyası tələbəsi olan Təbrizli Armita Pavir oktyabrın 31-də universitetinin qarşısında həbs edilib. Ona qarşı irəli sürülən ittihamlar barədə isə heç bir məlumat verilmir. İranda yaxın vaxtlarda etiraz fəallığı və tətillərin artması gözlənilir. Report xəbər verir ki, bu barədə ABŞ-ın müharibə təhqiqatları institutu çox maraqlı araşdırma paylaşıb.
Bildirilir ki, bugündən ölkə arasında geniş miqyaslı tətil, yürüyüş və mitinqlər keçiriləcək. Mövcud rejim etirazları yatırmaq üçün Kürdistan əyalətinin bütün şəhər və qəsəbələrinə İran İnqilab Keşikçiləri Qvardiyasının qoşunlarını yerləşdirib. Etirazlar üçün risk böyükdür. Onların hansı marşrutdan istifadə edəcəklərini sosial şəbəkələrdə yayılıb. İnstitut xatırladıb ki, İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan dünən noyabrın 23-də deyib ki, İran mərkəzi hökuməti İran-İraq sərhədi bölgəsində Kürd yaraqlarını tərksilah etmək barədə öhdəlik götürüb. Məlumata görə İranda vətəndaş müharibəsinin qarşısının alması məqsədi ilə referendum təklifləri belə səslənilir. Güneyli fəal Məhəmməd Zabbari məhkəməyə çağırılıb. Günəsəvə xəbər verir ki, Qərbi Azərbaycan əyalətinin Poldaş şəhərində yaşayan tanınmış fəal Xoy şəhərinin məhkəməsi tərəfindən çağırış göndərilib. Çağırış vərqəsində Məhəmməd Zabbariyə qarşı hökumətə qarşı təbliğat, ölkə milli təhlükəsizliyinə xəlil gətirmək üçün vətəndaşları qarşı durmaya sövq etmək və müqəddəsləri təhqir ittihamları irəli sürülüb. Noyabrın 28-də məhkəmədə olması tələb olunan fəala bundan öncə oxşar ittihamlarla dindirildiyi bildirilir. İranda insan haqları böhranı yaşanır. BMT-nin komissarının açıqlamasını sizin diqqətinizə çatdıram. BMT-nin insan haqları üzrə Ali Komissarı Volker Türk deyib ki, BMT-nin İranda insan haqları böhranı yaşayır, hakimiyyət rejiminə qarşı çıxanları, dissidentləri sıxışdırır. BMT-nin İnsan Haqları Şurasının xüsusi iclasında İranda insan haqlarının pozulması ilə bağlı müstəqil, qərəzsiz və şəffaf araşdırmalara çağırıb. Qeyd edək ki, BMT-nin İnsan Haqları Şurası İranda etiraz aktları zamanı insan hüquqlarının pozulması hallarını araşdırmaq üçün beynəlxalq missiyanın yaradılması haqqında qətnamə də qəbul edib. Missiyanın vəzifəsi 2022-ci il sentyabrın 10-da başlanan etirazlarla bağlı İranda insan haqlarının pozulması ilə bağlı müstəqil araşdırma aparma olacaq. Missiyanın şurasının 2023-cü il yayında keçiriləcək 53-cü sessiyasına öz işi barədə şifahi məlumat verməsi tələb olunacaq. İran Millətləri Qadınlar Təşkilatı beynəlxalq qurumlara müraciət edib. Günəş səvə xəbər verir ki, İran Millətləri Qadınlar Təşkilatı beynəlxalq qurumlara müraciət edib. Türk, Kürt, Bəluc, Ərəb və Türkmən qadın fəallar birləşdiyi İran Millətləri Qadınlar Təşkilatının məktubunda beynəlxalq təşkilatlardan verdikləri dəstəyə görə təşəkkür edilib. Müraciətdə İran hökumətinə qarşı daha əməli addımların atılmasının vaxtının çatdığı bildirilir. Məktub müəllifləri İranda etirazçı kişilərin qadın və qızların öldürülməsi ilə yanaşı az yaşlı uşaqları da qarşı amansız davranıldığı barədə xəbərdarlıq ediblər. Fəal qadınlar İranda etirazçılara qarşı ölüm hökmlərinin verildiyinə diqqət çəkərək, beynəlxalq təşkilatlarının və insan haqları müdafiəçilərinin İslam Respublikası rejiminə qarşı daha sərt tədbirlərinin görülməsini istəyiblər. Onlar İran həbsxanalarındakı qeyri-insani vəziyyətə toxunaraq, BMT və Beynəlxalq Amnistiya Təşkilatından təcrizxanadakı faktları öyrənmək üçün dərhal müdaxilə etməyi də xahiş ediblər. Mərənd məhkəməsi qarşısında etiraz aksiyası keçirilib. Noyabrın 23-də Şərqi Azərbaycan əyalətinin Mərənd şəhərinin məhkəməsi qarşısında etiraz aksiyası keçirən azərbaycanlılar Zunuz bölgəsindən olan 5 ağsaqqallının azadlığa buraxılmasını tələb ediblər. Bununla bağlı Günas Səvənin xəbərini sizin diqqətinizə çatdıram. Həbs edilənlər Zunuz bölgəsində qanunsuz mədəni fəaliyyətləri və istismarın nəticəsində bölgədə ətraf mühitin məhv edilməsinə etiraz edən Zunuz sakinləridir. Bundan öncə yerli sakinlər və ətraf mühit fəalları yaranan ekoloji problemlərlə bağlı əlaqədar dövlət qurumlarının müraciətlərinin nəticə vermədiyi üçün dəfələrlə etiraz aksiyası keçirdikləri də bildirilir. Kırımda 10 İranlı kamikaze dron təlimatçısı öldürülüb. Kırımda şəhid 136 kamikaze dronlarını idarə etməyə öyrədən İranlılar öldürülüb. APA Guardian istinada xəbər verir ki, bu barədə Ukrayna Milli Müdafiə və Təhlükəsizlik Şurasının katibi Aleksey Danilov bildirib. Danilovun sözlərinə görə Ukrayna Silahlı Qüvvələri Kırımda ruslara şahid 136 pilotsuz təyyarələrini idarə etməkdə kömək edən İranlıları öldürüb. Bundan əvvəl İsrail mətbuatı Kırımda ona yaxın İranlıların öldürüldüyü barədə məlumat vermişdi. Onlar bizim ərazilərimizdə idilər. Biz onları bura dəvət etməmişik və əgər onlar terrorçularla əməkdaşlıq edib millətimizin məhvində iştirak edirlərsə, biz onları öldürməliyik, deyə Danilov bildirib.
Oktyabr 20-sində Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bildirib ki, İranlı təlimatçılar pilotsuz uçuş aparatlarının istifadə etmək üçün Rusiya Federasiyası ərazisinə gətiriliblər. Və dəyərli izləyicilər, indi isə aksiyalardan olan son görüntüləri sizlərin diqqətinizə çatdırmaq istəyirəm. Azad İran Telegram kanalına istinadan bu görüntüləri sizlərə təqdim edirik. Kermanşah, sevgim Azərma. Mağazamı bəsdən, cüzi çəntay. Vəli əksərən həmicə bəsdən. Az bala yeni xiyabın tapayın ki, ömədi dedim həmicə bəsdən. Kərəc şəhərindən olan dəyərli izləyicilər görüntüləri sizlərə təqdim etdik. Hal-hazırda izlədiyiniz görüntülər isə İranın Kermanşah şəhərindən olan görüntülərdir. Ötən gecə Tehranın Ekbatan qəsəbəsində Molla rejimi zülmündən canı doymuş qəzəbli kütlə geniş miqyaslı aksiya təşkil edib. Etirazçılar həmçinin anti-hökumət şüarları səsləndiriblər. Diktatora ölüm olsun, Xamenei ölüm olsun. Dəyərli izləyicilər, bir qədər önündə öncə bildirdiyim kimi Sepahın zirəkli bölmələri İraqın Kürdistan bölgəsi sərhədlərinə qoşun yerləşdirilir. Bununla bağlı faktları sizlərə təqdim edirik. Tehranın Nərmək qəsəbəsində insanlar ölkədəki etiraz nümayişlərinə dəstək olaraq aksiya keçirir. Etirazçılar diktatora ölüm olsun, Seyid Əli devriləcək şüarları səsləndiriblər. İranın İlam şəhərində qəzəbli xalq kütləsi radikal bəsiz qüvvələrinə məxsus qərargaha od vurdu. İranın Həşt-Gerd şəhərində Zərnam şirkəti mühəndis və işçiləri etiraz tətili keçirir. Tehranın Tehranpars qəsəbəsindən olan görüntüləri dəyərli izləyicilər sizlərə təqdim edirik. Kermanşah əyalətinin Zəfərabad yaşayış məsivində etirazçı gənclərlə repressiv qüvvələr arasında kəskin qarşıdurma yaşanıb. Repressiv qüvvələr gənclərə döyüş silahları ilə atəş açırlar. Video görüntülərdə də atəş səsləri aydın şəkildə eşidilir. Tehran şəhəri Kaşani prospektində azadlıq sevər gənclər hökumət bannerinə od vurdular. İranın Həmədan şəhərindən olan görüntüləri sizlərə təqdim edirik. Və son olaraq Kərəzin Qohardəşt məhəlləsində etirazçılarla repressiv hökumət qüvvələri arasında əlbəyaxa dava gedir.
Dəyərli izləyicilər, bir daha qeyd edim ki, sizlərə təqdim etdiyimiz video görüntülər son 24 saat ərzində etiraz aksiyalarında qeydə alınan görüntülərdir. Bu görüntülər Telegram kanallarında paylaşılıb. Biz də Azad İran Telegram kanalına istinadən bu video görüntüləri sizlərə təqdim etdik. Və dəyərli izləyicilər, indi isə son dəqiqə xəbərlərinə keçək. Ağdam və Xocavənddəki mövqələrimiz atəşə tutuldu. Ağdam və Xocavənddə mövqələrimiz atəşə tutulub, bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən müsavat.com-a bildirilir. Qeyd olunub ki, noyabrın 25-də saat 09:55-dən 12:10-a dək Rusiya sülh məramları müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam və Xocavənd rayonları istiqamətlərində yerləşən mövqələri fasilələrlə atəşə tutulub, bölmələrimiz adekvat cavab tədbirləri gördüyü bildirilir. Makronun iştirakını istəyir deyə o görüş olmayacaq. Dekabrın 7-sində Brüsseldə Ermənistan baş naziri Nikol Paşinyan ilə nəzərdə tutulan görüş keçirilməyəcək. Müsavat.com xəbər verir ki, bunu Prezident İlham Əliyev noyabrın 25-də ADA Universitetində keçirilən Orta Dəhliz boyunca geosiyasi təhlükəsizlik və iqtisadiyyat mövzusuna beynəlxalq konfransa çıxış zamanı bildirib. Dövlət başçısı deyib ki, dekabrın 7-sində Brüsseldə görüşün keçirilməsi nəzərdə tutulurdu. Lakin Hikmət Hacıyev mənə məlumat verdi ki, Şarmişən ofisi əlaqə yaradılıb və Prezident Emmanuel Macron'da iştirak edəcəyi təqdirdə bu görüşün baş tutulması da nəzərdə tutulur. Bu səbəbdən həmin görüş baş tutmayacaq deyə İlham Əliyev öz açıqlamasında bildirib. Niderland səfiri Xarici İşlər Nazirliyinə çağırıldı. Noyabrın 25-i Niderland Krallığının Azərbaycanda fövqəladə və səlahiyyətli səfiri Paulin Eizaman Azərbaycan Xarici İşlər Nazirliyinə dəvət edilib. Bu barədə Xarici İşlər Nazirliyinə müsavat.com-a bildirilib. Görüşdə Niderland Krallığının baş naziri Mavini Xarici İşlər Naziri Wopke Hoekstra'nın 23 noyabr tarixində Niderland parlamentində ünvanlandığı və güya Azərbaycan Silahlı Qüvvələri tərəfindən hərbi cinayətlərin törədilməsi barədə bəzi iddiaların əks olunduğu məktubla bağlı narazılıq diqqətə çatdırılıb. Görüşdə Ermənistan Silahlı Qüvvələri tərəfindən hələ birinci Qarabağ müharibəsindən etibarən nəinki azərbaycanlı hərbçilərə mülki şəxslərə qarşı misli görünməmiş qırğınlar törədildiyi yalnız bir gecədə 1992-ci ilin 26 fevral tarixində Xocalı şəhərində 613 mülki şəxsi xüsusi qəddarlıqla qətlə yetirildiyi, bugünədək 4000-ə yaxın azərbaycanlının taliyə barədə heç bir məlumat verilmədiyi diqqətə çatdırılıb. Ermənistan tərəfindən 2020-ci il oktyabr ayında Azərbaycanın Gəncə, Bərdə, Mingəçevir şəhərlərinin mülki əhalisini raket hücuma tutularaq insanlıq əleyhinə cinayətlər törədildiyi bildirilib. Ermənistanın səbəbkarı olduğu mina təhlükəsinin keçmişdə olduğu kimi bu gündə bölgədə insanların həyatına ciddi hədə olmaqla davam etdiyi 2020-ci il vətən müharibəsinin başa çatmasından bugünədək əksəriyyəti mülki şəxs olmaqla mülki şəxs olmaqla 268-dək vətəndaşımızın mina qurbanı olduğu qeyd olunub. Azərbaycan ərazilərimizdə aşkarlanan minaların 2021-ci ildə Ermənistanda istehsal olması faktını isə Ermənistanın yeni minalar basdırmaqla azərbaycanlılar qarşı hərbi cinayətlərin davam etdirdiyinin bariz nümunəsi olduğu diqqətə çatdırılıb. Ermənistan hökumətinin törədilən hərbi cinayətlərin qarşısının alması və ya törədilmiş cinayətlərə görə adiyyəti şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində bugünədək heç bir əməli tədbirlər görmədiyi də vurğulanıb. Ermənistan silahlı qüvvələri tərəfindən törədilmiş cinayətlərə ədalətli beynəlxalq qiymətin verilməsi və bu istiqamətdə Ermənistana təzyiq göstərməsinin zərurliyi qeyd olunub. Ermənistana fərqli olaraq Azərbaycan öz beynəlxalq öhdəliklərinə ciddi yanaşdığı və hərbi əməliyyatlar zamanı törədilən cinayətlərlə bağlı iddiaları müvafiq dövlət qurumları tərəfindən araşdırıldığı qeyd olunub. 17 sentyabr 2022-ci ildə Azərbaycan Respublikasının hərbi prokurorluğunun sosial şəbəkələrdə yayılan videoların həqiqi olub-olmaması, həmçinin videolardakı görüntülərin çəkildiyi zaman və məkan, onlarda əks olunan hərbi qulluqçuların şəxsiyyəti, eləcə də obyektiv həqiqətin müəyyən edilməsi üçün hər tərəfli araşdırmaları başlanıldığı bəyan etdiyi də diqqətə çatdırılıb. Niderland səfiri Azərbaycan tərəfinin müraciətini adiyyəti üzrə çatdıracağını da qeyd edib.
İran məktəblərində Azərbaycan dilində tədris, Azərbaycanda tədrisin rus dilində aparıldığı 340 məktəb fəaliyyət göstərir. Bununla yanaşı respublikada 10 məktəbdə tədris gürcü dilindədir. Gürcüstanda 116 Azərbaycan dilli məktəb var. İranda tədrisin erməni dilində aparıldığı məktəblər də var. Ancaq Azərbaycan dilində tədrisin olduğu məktəb yoxdur. Bu necə ola bilər? Əgər kimsə deyir ki, bu daxili işlərə müdaxilədir, biz bunu tamamilə rədd edirik. Azərbaycan xarici siyasəti gün kimi aydındır. Biz heç bir dövlətin daxili işinə qarışmamışıq və qarışmırıq. Axaraz xəbər verir ki, bunu Prezident İlham Əliyev noyabrın 25-də AD Universitetində keçirilən Orta Dəhliz boyunca geosiyasi təhlükəsizlik və iqtisadiyyat mövzusunda beynəlxalq konferansında çıxışında bildirib. Dövlət başçısı qeyd edib ki, biz İran məktəblərində Azərbaycan dilində tədris məsələsini ona görə qaldırırıq ki, əks təqdirdə ana dilində danışan İran azərbaycanlıları dilini əbədi komponentlərini itirir və Azərbaycan dili sadəcə məişət səviyyəsində qalır. Bununla bağlı İlham Əliyevin çıxışını sizin diqqətinizə çatdırdım. Və dəyərli izləyicilər, indi isə Ukrayna və Rusiya müharibəsi ilə bağlı və həmçinin dünyadan olan digər xəbərləri də sizin diqqətinizə çatdırmaq istəyirəm. Türkiyə mütləq şəkildə öz sərhədlərinin mühafizəsini təmin etməlidir. Bunun üçün silahlı qüvvələrimiz müəyyən əraziləri nəzarətə götürməlidir. Müsavat.com xəbər verir ki, bu sözləri Axaraza Türkiyənin Suriyanın şimalında quru əməliyyatı keçirmək niyyətinə ABŞ və Rusiyanın münasibət haqqında danışan Türkiyə Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsinin keçmiş rəisi istifada olan General Polkovnik İsmail Haqqı Pekin deyib. Pekin ABŞ və Rusiyanı Türkiyəni itirmək istəmədiyini vurğulayıb, Rusiya və ABŞ-ın Türkiyənin yanında görmək, YPG-ni isə əldə verməmək hədəfi var. ABŞ və Rusiya YPG terror təşkilatını bir-birlərinin nəzarətindən çıxarmaq, yalnız özlərinə tabe etmək üçün çalışır. Bölgədə belə bir oyun gedir. Rusiya hazırda Ukraynada müharibədədir və iki cəbhədə vuruşmaq Moskva üçün ağır olduğundan Tel Rifat, Membis kimi yerlərdə nəzarəti Əsəd rejiminə verdi. Digər tərəfdən ərazidə İran milislərdə mövcuddur. Başqa sözlə, Rusiya rejimi ölkə arasındakı təhlükəsizliyi təmin edə bilmir. Rusiya Cənab Ərdoğanın Əsədlə görüşməsinə çalışır. ABŞ isə geri çəkilərkən nəzarəti itirmək istəmir. Çünki həm İsrailin təhlükəsizlik məsələsi gündəmdədir, həm də Suriyadan İrana təzyiq vasitəsi kimi istifadə planı var. Türkiyədə də öz milli mənfəətləri üçün sadaladığımız fürsətlərdən faydalanmaq istəyir. Dövlətimiz Suriyada bir quru hərəkatı planlaşdırır, lakin bunun üçün fikrimcə Suriya ilə anlaşmaq lazımdır. Əgər Türkiyə bölgə ölkələri ilə razılaşsa, ABŞ tək qalar. ABŞ və Rusiya öz mənfəətlərinə uyğundur deyə Türkiyənin quru hərəkatına başlaması halında sabitliyin pozulacağı, terrorun geri qayıdacağı haqqında açıqlama verirlər. Yəni, əbə altında sopa göstərirlər, amma indi Vaşinqton və Moskva nə edəcəyini bilmir. Bu vəziyyət riskli olsa da Türkiyə üçün bir fürsətdir. General qeyd edib ki, quru əməliyyatı gerçəkləşdirilməzdən əvvəl kəşfiyyat fəaliyyəti və planlaşdırmaya xüsusi diqqət yetirməyində lazım olduğunu vurguladı. Macron hər hansı türk və ingilis namizədinin NATO baş katibi vəzifəsinə namizədliyinə qarşı çıxıb. Fransa prezidenti Emmanuel Macron Böyük Britaniya Müdafiə Nazirinin NATO baş katibi postuna namizədliyinə veto qoymağa hazırlaşdığı bildirilir. Müsavat.com xarici agentlikləri istinadən xəbər verir ki, bu barədə Express.co saytı məlumat paylaşıb. Yazıda Fransanın bu vəzifə üçün müraciət edə biləcək hər hansı Britaniya və ya Türkiyə namizədinə qarşı olduğu bildirilir. Qeyd edək ki, NATO baş katibi Jens Stoltenberg'in səlahiyyət müddəti 2023-cü ilin sentyabrında başa çatır. Ben Wallace də rola iddialılar arasındadır. Britaniya mühafizəkar deputatı Andrew Bridgen Emmanuel Macronu angelofobiyada ittiham edib, Macronun ingilis düşmənçiliyi məyusluq doğurur, lakin o, ən azı bu məsələdə ardıcıldır, deyə söyləyib. Digər mühafizəkar deputat Fransa mövqeyini baş nazir Rishi Sunakdan narahatlıq doğurduğunu qeyd edərək, onun hələ də Macrona dost kimi baxmadığını qeyd edib.
Avropa Təhqiqat Qrupunun sədr mavini David Johnson sözlərinə görə, hər bir ağlı başında olan insan bu rola böyük hərbi gücün nümayəndəsinin olmasının yaxşı ideya olduğunu anlayır. Böyük Britaniyanın Times qəzeti məlumatı görə Hollandiya başnaziri Mark Rutte və Kanada başnaziri mavini Christina Freeland də bu vəzifəyə ən real namizədlər arasında hesab olunurlar. Macronun ziyafəti ABŞ-a siqnal kimi qiymətləndirilib. Fransa Prezidenti Emmanuel Macronun Avropalı sahibkarlara verdiyi ziyafət Avropa Birliyinin öz milli marqlarını və suverenliyinin müdafiə etmək niyyəti barədə aydın siqnal oldu. Bu fikri Çinin mərkəzi televiziyasının CCTV-nin əməkdaşının yazdığı məqalədə bildirilib. Müsavatkom xəbərinə görə məqalədə deyilir ki, bu sadəcə olaraq biznes nümayəndələri üçün şam yeməyi deyil, onları Fransada saxlamaq üçün azı cəhddir. Avropa ölkələri ABŞ-ın saksonofoniyanın melodiyası altında rəqs etmək, saksofon mediası altında rəqs etmək vərdişindən qurtulmağa çalışır və strateji muxtariyyətin yollarını axtarır. Yelisey sarayındakı ziyafət bunu aydın bir siqnalı idi. Beləliklə, Avropa İttifaqının yerli sənaye müəssisləri ABŞ-a köçülməsi ilə bağlı narahatlıq fonunda Macron iş adamlarına siqnal göndərməyə çalışdı, qalın getməyən siqnalı sahibkarlara göndərildiyi bildirilir. Ukrayna ordusu döyüş meydanındakı üstünlüklərdən yararlanmaq üçün qışda hücuma davam etməlidir. Teleqraf xəbər verir ki, bunu Böyük Britaniya Müdafiə Naziri Ben Wallace deyib. Müdafiə Naziri hər həftə danışdığı Ukraynalı həmkarlarına bu məsləhəti verdiyini bildirib. Ukraynalıların ruhdan düşməsi, zəif təlim keçmiş və zəif təchiz edilmiş rusları qarşı təlim, təchizat və yüksək keyfiyyətli orduya malik olduqları üstünlüklərini nəzərə alsaq, qışda əməliyyatın dinamikasını saxlamaq Ukraynanın xeyrinə olardı, deyə Wallace vurğulayıb. Onun sözlərinə görə Ukrayna hərbçiləri artıq 300 min dəs qış forması alıblar. Beynəlxalq istimaiyyətlərdən aldıqları 300 minədən qış döyüş dəstləri var. Bu istənilən qış hücumu üçün vacib ehtiyac olduğu da bildirilib. Kiyevə ışıq gün ərzində 2-3 saat veriləcək. Kiyevdəki elektrik enerjisi gün ərzində 2-3 saat veriləcək. APA xəbər verir ki, bu barədə Ukraynanın Detek Enerji şirkətinin direktoru Dmitri Saharuk bildirib. Biz təcridən bu rejimə keçid edəcəyik. Kiyevəm gələn enerji miqdarını artan qədər şəhərə enerji 2-3 saat veriləcək, deyə Saharuk qeyd edib. Şirkət rəhbəri Kiyevdə mənzil fondundan 70%-ində elektrik enerjisinin olmaması barədə şəhər hərbi idarəsinin əvvəllər açıqladığı məlumatı da təsdiqləyib. Bundan əvvəl Ukrayna paytaxtın meri Vitali Klitschko bildirib ki, bu qışda əhalinin bəzi qrupları şəhərdən təxliyə edilə bilər. Ukraynanın demək olar ki, bütün regionlarında elektrik enerjisi ilə bağlı ciddi problemlər yaşanmaqda davam edir. Bunu Prezident Volodymyr Zelenski Telegram kanalında verdiyi video müraciətdə etiraf edib. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatını sizin diqqətinizə çatdırmaq istəyirəm. 10-15 min yaxın Belaruslu Ukraynaya qarşı döyüşməyə hazırdır. Hazırda təxminən 10-15 min Belarus döyüşçüsü Ukraynaya qarşı müharibədə iştirak etməyə hazırdır. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının Baş Əməliyyat İdarəsinin rəis müavini Aleksey Qrimov Rus-Ukrayna müharibəsi çərçivəsindəki cəbhəsindəki vəziyyətlə bağlı briefing zamanı məlumat verib. Belarus Respublikasının güc strukturlarının 10-15 minə yaxın şəxsi heyəti Rusiya Federasiyasının dırnaqarası xüsusi hərbi əməliyyatında iştirak etməyə hazırdır, deyə Qrimov bildirib. Qrimovun sözlərinə görə onlar ilk növbədə yüksək pul mükafatına görə müharibəyə cəlb olunublar. Cavid Rəhman İrandakı edamların dərhal dayandırılmasını tələb edib. BMT-nin İnsan Haqları üzrə xüsusi məruzətçisi İslam Respublikasının etirazçıların edamını dərhal dayandırmalıdır. Bununla bağlı Azad İran Telegram kanalının məlumatı sizin diqqətinizə çatdırıram. BMT-nin İran İnsan Haqları üzrə xüsusi məruzətçisi Cavid Rəhman noyabrın 24-də İnsan Haqları Şurasının İranda etirazların yatırılması ilə bağlı xüsusi iclasında çıxış edib, təhlükəsizlik qüvvələrinin universitetləri hücumunu, uşaqların öldürülməsi, mühakimlərin keçirilməsindən danışıb. Cavid Rəhman məhbuslardan zorla məcburi etiraflar alınaraq onlar barəsində ölüm hökmlərinin çıxarıldığını deyib və bunun dərhal dayandırılmasını tələb etdikləri də vurğulanıb.
Frankfurt'un İranlı meri. Almanya'da İslam Respublikasının səfirliyi və konsulluqları bağlanmalıdır. Bununla bağlı Azad İran Telegram kanalının xəbərini sizin diqqətinizə çatdırıram. Frankfurt şəhərinin meri və Almanya Yaşlılar Partiyasının üzvü Nərgiz İskəndəri media açıqlamasında bildirib ki, bir tərəfdən İranda etirazlara edilən zülmlər beynəlxalq mediada öz əksini tapmalıdır ki, digər ölkələrin xalqları da İslam Respublikasının onları və digər İranlılara başqa şəhərlərdə etdiyi zülmdən xəbərdar olsunlar. İkinci tərəfdən Almanya hökuməti İslam Respublikasının Almanya'daki səfirlik və konsulluqlarını bağlamalıdır. Səpahın Avropa Birliyinin sanksiya siyasına daxil edilməsinin vacibliyini vurğulayan Frankfurt, meri indiyə qədər həyata keçirilən sanksiyaların kifayət etmədiyinə bildirilib. Din xadimləri İranın dövlət quruluşu ilə bağlı referendum keçirilməsini tələb edir. Sistan və Bəlucistan əyalətində olan bir qrup sünni din xadimi ölkənin idarəçiliyi və dövlət quruluşu ilə bağlı referendumun keçirilməsini tələb edib. 43 ildir idarəçiliyin bərbat gündə olduğunu bildirən din xadimləri ölkənin gələcəyi ilə bağlı keçirilməsi tələb olunan referendumda beynəlxalq nəzarətçilərin iştirakını vacib hesab ediblər. İnsan haqları sahəsində idarəçilikdə məhbusların, tələbələrin, qadınların, uşaqların, sünni məzhəbli vətəndaşların hüquqları pozulub. Bu səbəbdən dövlət idarəçiliyində əsaslı dəyişikliklərin edilməsi zəruridir, deyə din xadimləri bildiriblər. Onlar fikir və söz azadlığının İran xalqlarının haqqı olduğunu bildirib, ölkənin yalnız bir din, dil, fikir və partiya məsub olanlara aid olmadığını vurğulayıblar. Sünni ruhanilər molla rejimindən etirazları xarici ölkələrdən əlaltısı kimi qələmə verməkdən, onları səfərası damağızı vurmaqdan çəkinməyi, bütün məhbusları azad etməyi də tələb ediblər. Fransada Macronla bağlı təhqiqat başlanıldı. Fransada 2017-ci ildə seçkilərində ölkə prezidenti Emmanuel Macronun seçki kampaniyasının qeyri-qanuni maliyyələşdirilməsi ilə bağlı araşdırma başlanılıb. Bu barədə Parisien qəzeti məlumat paylaşıb. Məlumata görə ilkin istintaqı ölkənin maliyyə prokurorluğu aparır. İstintaq 3 müstəntiq, o cümlədən 2017-ci ildə keçmiş baş nazir François Fillon-a qarşı ittihamlar irəli sürən Charles Turner-ə həvalə edilib. İlkin olaraq senatın hesabatından sonra mart ayında başlanılan təhqiqat ölkə konsaltinq şirkətləri tərəfindən çirkli pulların yolması və korporativ verginin ödənilməməsi ilə bağlı olub. Araşdırma digər məsələlərlə yanaşı McKinsey şirkətinin Fransa ofisinin son 10 ildə vergi ödəmədiyi və 2018-2021-ci illərdə hökumətin konsaltinq xidmətlərinə görə ödənişinin orta hesabla 2 dəfə artaraq ildə 1 milyard avroya çatdığı üzə çıxıb. Məhz bu ilin ayında McKinsey-in qərargahında aparılan axtarışdan sonra prokurorlar sırf maliyyə işinə favoritizm və kampaniya qanunsuz maliyyələşdirilməsi şübhələrinə əlavə etmək qərarına gəliblər. İndi onlar Amerika firmasının hökumət müqavilələrinin verilməsində imtiyazlı mövqədə malik olub-olmadığını araşdırmalıdırlar. Qəzetin mənbələrinə görə indiki mərhələdə müstəntiqlər yəqin ki, yalnız dövlət başçısının ətrafı ilə McKinsey arasında əlaqələrin mövcudluğu barəsində xəbərdardırlar. Eyni zamanda Le Monde qəzetinin yazılığına görə bu firmanın məsələçiləri 2017-ci il prezident seçkiləri zamanı Macron kampaniyası üzərində çalışıblar və iddialara görə hətta prezident partiyası və nazirliklərdə müəyyən vəzifələr də tutublar. Fransa prokurorluğu qəzetə məlumatlarını şərh etməkdən imtina etdiyi bildirilir. Ukraynada müharibənin 9 ayı ərzində Rusiyanın hərbi xərcləri təxminən 82 milyard dollar təşkil edib ki, bu da ölkənin illik büdcəsinin 4-də 1-ini təşkil edir. Bu barədə Forbes məlumat paylaşıb. Bildirilir ki, 2021-ci ildə Rusiyanın büdcə gəlirləri 340 milyard dollar təşkil edib. Ən böyük xərclər ordunun təminatı 28,7 milyard, itirilmiş texnika 20,8 milyard və hərbçilərin maaşları 15,6 milyard olub. Yalnız ordunun təminatı ilə bağlı danışsaq, o zaman ən böyük xərcin 14,1 milyard raketlərin istifadəsinə aid olduğunu deyə bilər. Rusiya Ukraynaya 4000-dən çox raket bıraxıb və bunlar da orta dəyəri 3 milyon dollar təşkil edir ki, bundan əlavə artilleriya təminatı üçün də 6,6 milyard dollar vəsait xərcləndiyi bildirilir.
Müharibə qorxusu, qərb silahlarının istehsalı günü-gündən artır. ABŞ-ın Raytheon Technologies şirkəti təqaüdçüləri istehsal müəssisəsinə işə qaytarıb. Bu addım şirkətin Stinger Zenit raket komplekslərinin sayını artırmaq istəyilə bağlı olduğu ehtimal edilir. Axaras xəbər verir ki, bu barədə Wall Street Journal məlumat paylaşıb. Məlumata görə Ukrayna üçün 200 milyon dollarlık silah sifarişi alan L3 Harris Technologies yeni rabitə vasitələri yaratmağa başlayıb. Lockheed Martin's Raytheon ile birlikte istehsal etdiği Javelin tank əleyhinə raketlerinin istehsalını 2 dəfə HIMARS ve GMLRS sistemlerinin istehsalı ise 60% çoxaldılıb. Rusya ile Gərginlik Fondu İsveç'in Saab şirkəti de istehsal gücünü artırıb. Dünya üzrə 500 əlavə işçi götürməklə yanaşı şirkət yeni istehsal texnologiyalarına sərmayı yatırır. Alman şirkətleri ise tank sursatlarının ilk istehsalını təqribən 70 min ədəddən 140 min ədəd çatdırıb. Şirkət həmçinin keçən il 70 min artilleriya mərmisi istehsal etmişdirsə, bu ilin istehsalı 110 min mərmiyə qaldırılacaq. Alman istehsalçısı orta kalibrli sursatların istehsalını isə ildə 1,2 milyondan 2,2 milyona çatdırılacağı da ehtimal edilir. Rusiya bu rayonlardan əhalini təxliyə edir. Rusiya Voronej vilayətində sərhədyanı rayonların sakinlərini təxliyə etməyə hazırlaşır. Axaras xəbər verir ki, bu barədə Verska nəşri müvafiq sənədə istinadən məlumat verib. Hakimiyyət Rusiyanın Ukrayna ilə sərhədlərinin 100 km məsafədə yerləşən 5 kənd və fermanın sakinlərini evakuasiya etmək niyyətindədir. Nümayəndələri Voronej vilayətinin qubernatorunun göstərişinə əsasən daha təhlükəsiz ərazilərdə yaşayan qohumlarla mümkün yaşayış barədə əhali ilə iş təşkil edirlər. Rəhbərlik həmçinin yerli sakinlərdən hansının şəxsi nəqliyyat vasitəsi öyrənməyə çalışırlar. Mülki müdafiə və fövqəladə hallar üzrə yerli vahid dispetçer xidmətinə təqdim edilməlidir deyə məlumatda da qeyd olunub. Rus ordusu hər gün 400-600, bəzən də 1000 hərbçisini itirir. Cəbhədə hərbi əməliyyatların intensivliyi azalanda belə, Ukraynadakı Rus qoşunlarının hər gün 400-600-ə yaxın ölüsü və yaxud yaralısı olur. Aktiv döyüşlər zamanı işğalçıların itkiləri gündə 1000-ə qədər artır. Telegraf xəbər verir ki, bunu Ukrayna Prezidenti Aparatının rəhbərinin köməkçisi Aleksandr Arestovic deyib. Onun sözlərinə görə söhbət Rusiyanın bərpa olunmayan canlı qüvvə itkisindən gedir. Bura həlak olanlar və yaralananlar daxildir. Arestovic iddiadır ki, səfərbər edilmiş rusların ən azı 50% döyüşmək üçün zəif təlim keçib. Ukrayna rəsmisi onu da gedib ki, hazırda müharibənin əsas yükünü yeni səfərbər edilmiş qüvvələr daşıyır. Arestovic hərbi əməliyyatların intensivliyi aşağı düşdüyünü də açıqlayıb. Heç bir xarici aktorun öz standartlarını və idarəsini bizi diktə etməsinə imkan verməyəcək. Bu sözləri Prezident İlham Əliyev noyabrın 25-də Ad Universitetində keçirilən beynəlxalq konferansında çıxışı zamanı bildirib. Azərbaycan Prezidenti vurğulayıb ki, heç bir xarici aktorun öz standartlarını və iradəsini hökumətimizə və xalqımıza diktə etməsinə imkan verməyəcək. Biz hər zaman ləyaqətimizin, müstəqilliyimizin və ənəllərimizin müdafiəsində dayanacaq, deyə dövlət başçısı qeyd edib. Cleverly Ukraynaya səfər etdi. Böyük Britaniya Xarici İşlər Naziri James Cleverly Ukraynaya səfər edib. Axaras xəbər verir ki, bu barədə Reuters məlumat paylaşıb. Səfər çərçivəsində Britaniyalı nazir Ukrayna Prezidenti Volodymyr Zelenski və Xarici İşlər Naziri Dmitri Kuleba ilə görüşəcək. Məlumata görə səfərin əsas məqsədi Ukraynanın qışda ehtiyacı olan yardımı müəyyən etməkdir. Hollandiyada Rusiyanı terroru himayə edən dövlət kimi tanındı. Hollandiya parlamentinin aşağı palatası Rusiyanı Ukraynadakı hərbi əməliyyatları ilə əlaqədar terrorizmin himayədarı dövləti kimi tanıyıb. Müsavat.com xarici agentlikləri istinadən xəbər verir ki, bu barədə NOS telekanalı məlumat paylaşıb. Yaşıl Sollar Partiyasının nümayəndəsi Tom Van der Lee tərəfindən qəbul edilən qanunvericilik təşəbbüsü VVD D66 CDA daxil olmaqla parlament partiyalarının böyük əksəriyyəti tərəfindən dəstəklənib. Millət vəkili Van der Lee bu məsələdə Avropa Parlamentinin
parlamentin nümunə götürməyə təklif edib. Sənətdə bildirilir ki, Rus ordusunun qəsdən mülki hədəflərə hücum etdiyi göstərilib. Xarici İşlər Naziri Wopke Hoekstra Rusiyanın terrorizmin sponsoru kimi tanınmasının Hollandiya üçün ciddi nəticələr törətməyəcəyi açıqlaması da diqqəti cəlb edib. Dəyərli izləyicilər, Güney Quzey xəbərlərinin 25 noyabr 2022-ci il tarixli buraxılışın sonuna gəldik. Sizinlə studiyada mən aparıcınız Şahin Elxanoğlu oldu. Dəyərli izləyicilər, növbəti efirlərdə görüşmək ümidilə sağ olun, salamat qalın.